Talih Yüzbəyov 1986-cı ildə Bakıda anadan olub, 35 yaşındadır. O, 1994-cü ildə Binəqədidə 143 saylı orta məktəbin 1-ci sinifinə getmişdir. Talih Yüzbəyov 2009-cu ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin teatr və kino aktoru ixtisasını bitirmişdir. Hələ 2008-ci ildə 3-cü kursda oxuyarkən Azərbaycan Dövlət Pandomimiya Teatrında çalışmağa başlamışdır. O, 2009-cu ildə isə ali məktəbi bitirib hərbi xidmətə yolu düşmüşdür. Tarih Yüzbəyov 2011-ci ildə teatrdan uzaqlaşmışdır. O, 2017-ci ildə öz şirkətini qurmuş, sifarişlər əsasında reklam filmləri çəkmiş və baş rolda oynamışdır. 2015-ci ildə isə kinolarda iştirak etməyə başlamışdır. O, Oğlan Evi, 21 Sual, Qız Qaçma kimi bir çox filmlərdə yer almışdır. Talih Yüzbəyov ailəlidir və iki övladı var.